Bir ildən çoxdur biz o adamın yanına gedib gəlirik. Heç vaxta imkan yaratmayıb ki, onun müdiri ilə də görüşək. Xətay rayonu Şıxlınski küçəsi 39B ünvanında yaşayan Ağagül Əzizov kanalımıza müraciət edib. Şikayətçi deyir ki, 1993-cü ildə məcburi köçkün kimi adı keçən ünvanda məskunlaşıb. 2019-cu ildə prezidentin binaların özəlləşdirilməsi haqqında qanunu qüvvəyə mindikdən sonra onlar yaşadıkları evin sənədləşdirilməsinə qərar veriblər. Lakin hər şey ondan sonra başlayıb. Ünvanda yaşadığımız bina 92-ci ilin binasıdır. 93-cü ildə biz o binaya köçmüşük. O vaxtdan bəri bina dövlət komissiyası tərəfindən qəbul olunmayıb. Müəyyən səbəblərdən Sovet hökumət dağıldı. Nəsə adam qarışdı, qaçqınların gəlməyinə əlaqədar biz order əsasında girdiyi binaya. O vaxtdan bəri çox yerlərə müraciət eləmişik, çox idarələrə müraciət eləmişik. Şikayətə baxan yoxdur, alınmadı. 2019-cu il 19 fevralda prezidentin fərmanı oldu. Hündür mərtəbəli binaların özəlləşdirilməsi, sənədləşdirilməsi barədə. Biz də sevindik, dedi 27 ildən sonra bizim də binamız özəlləşər, biz də çıxarış alır öz yaşadığımız evə. Nəysə, bütün lazım olan sənədləri topladıq. Bir qaldı yanğın nəzarətindən rəy almaq. O rəydə Sadiq, Hacıyev Sadiq adında birisi var, şöbə müdürü. O bizdən elə bir şeylər tələb edir ki, binada olan yanğına qarşı olan su şırnaqları olmalıdır etajlarda, qapılar olmalıdır, siqnalizasiyası olmalıdır. 27-ci ilin binasından, 27 ilin binasından hər şey tələb edir. Mən ona sual verdim, bu tələb etdiyin şeylər sənin öz yaşadığın binada var, yoxdur. Və durub üzümə baxır. Bir ildən çoxdur biz o adamın yanına gedib gəlirik, heç vaxta imkan yaratmayıb ki, onun müdiri ilə də görüşək. Şikayətçi kanalımız vasitəsilə ölkə rəhbərliyinə müraciət edir və məsələyə baxılmasını xahiş edir. Görəbəkən müdürü insafa gələrdi, bir yaxşılıq edərdi bizə. Bir addımlığındadır binanın özəlləşməsi. Buna imkan yaratmadı bu adam. Və axır sözdə oldu, gedin hara istəyirsiniz, kimə istəyirsiniz, gedin deyin. Mən nə qədər varam, sizə imkan verməyəcəm. Nəsə olsun, onun bir deyəcəyi bir söz var, deyə də bilmir, dilinə də gətirə bilmir. Burada axı adam çoxdur, 96 mənzildir. Deyə bilmir ki, məsələn, mənə nə verin, nə alın, nəsə qarşı sözlər danışır. İndi mən də məcbur qalıb şikayətimi sizlərə çatdırmaq istəyirəm. İşıqlandırmağıza görə çox sağ olun. Bir də onu da deyim ki, bax, bu yaxında bir 15-20 gün olar. Xudu Məmmədov küçəsində 16 mərtəbə binanın 14-cü mərtəbəsində yanğın oldu. O yanğını mən özüm televiziyada gördüm. Bayırdan kranla qalxıb söndürdülər. Əgər o binada da yoxdursa bu, məndən niyə tələb edirsən onu? O vaxtında olub, Sovet hökumətinin vaxtı düzələndə olub o şeylər. Onları açıblar, təzədən su çəkiblər. Burada Azərsu gəldi, su çəkdi. O linanı ləvq elədi. İkinci də eyni binanın, bizim yaşadığımız binanın eynisi bizim yanaşı tikilib. 20 santim arası yoxdur. Bizim binada nə var, orada da o var. Orada nə var, ondan bizdə də var. Heç bir fərq yoxdur. Nə oldu elə bizə gələndə, bəyəm, Sadiq müəllim deyir, gərək hamısı bunların bu şeylərin olmalıdır. Bizdə imkanımız yoxdur o şeyləri alıb yerinə qoymağa. Nə icradan baxırlar, nə Baxsovetdən, nə prezident aparatı, nə Nazirlər Kabineti, hamısında olmuşuq. Hamısı göndərir icranın üstə, icra deyir, mənim pulum yoxdur, mən bu şeyləri eləyə bilmərəm. İndi xahiş edirəm, bunu işıqlandırasınız, lazımı yerlərə çatsın səsimiz.